Suraqan rayon polis idarəsinin əməkdaşları tərəfindən rayon ərazisində narkotik maddələrin qanunsuz dövrəyəsi və satışı ilə məşğul olan, əvvəllər məhkum olunmuş Süleyman İsmayilov və Firudun Qulmanov tutularaq Suraqan rayon polis idarəsinə gətiriliblər. Onların hər birindən bir büklük narkotik vasitə olan heroin aşkar olunub. Bu şəxslər ifadələrində narkotik vasitələri Zığ qəsəbəsində Cəlal adlı şəxsdən aldıqlarını bildiriblər. Keçirilən əməliyyat zamanı həmin şəxs, əvvəllər məhkum olunmuş Cəlal Abdullayev də saxlanılıb. Onun üzərindən və Zığ səbəsində yaşadığı evdən ümumilikdə 2 kq-a yaxın heroin, 240 qram metamfetamin və 39 ədəd satışı qadağan olan tramadol həbi aşkar edilərək götürülüb. Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsində əməkdaşlar tərəfindən keçirilən əməliyyat zamanı da, narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan əvvəllər məhkum olunmuş Hüseyn Musayev Nardaran qəsəbəsində saxlanılıb. Onun üzərindən və idarə etdiyi avtomobildən ümumilikdə 1 kq 360 qram heroin aşkar edilib. Adları sadalanan şəxslər barəsində soraxana və Sabunçu rayon polis idarələrində Cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb.